Azərbaycan Avropa və Mərkəzi Asiya regionunda mühüm uğurlara nail olmuş islahatçı ölkələr sırasına daxil olub. Azərbaycan Dünya Bankının Doing Business 2018 hesabatında 8 pillə irəliləyərək 190 ölkə arasında 65-ci pillədən 57-ci yerə yüksəlib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirib ki, Azərbaycan 8 pillə irəliləməklə yanaşı Avropa və Mərkəzi Asiya regionu üzrə ən islahatçı 3 ölkədən biri kimi müəyyənləşib. Ən böyük nailiyyət məhz müflisləşmə ilə bağlı məsələlərin həllində nəzərə alınmışdır. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, Azərbaycanın bu pillə, deməli, 6 istiqamət üzrə irəliləməsində Cənab Prezident İlham Əliyev tərəfindən aparılan bir sıra iqtisadi islahat tədbirləri xüsusi önəm daşımışdır. Son bir ay ərzində Dünya İqtisadi Forumu tərəfindən elan edilmiş Qlobal Rəqabət Qabiliyyətlik Hesabatında Azərbaycanın 2 pillə, Dünya Bankı tərəfindən elan edilmiş Doing Business Hesabatında isə 8 pillə irəliləməsi bilavasitə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən aparılan uğurlu iqtisadi islahat siyasətinə dünya ictimaiyyəti tərəfindən verilmiş yüksək və yerində olan bir qiymətdir.